Kinozalda yerə iynə atsan tapılmaz. Oturacaqların əksəriyyəti tamaşaçılarla dolub. Sənəsiz baş olmaz ki. Maşına baxış keçirmə. Qız qaçırtma filmi az müddətli nümayişə çıxmasına baxmayaraq, tamaşaçı sarıdan əziyyət çəkmir. Baxmayaraq ki, həftə sonu deyil, amma böyükdən kiçiyə hər kəs kinoteatrlara üz tutaraq bu filmi izləməyə gəlirlər. Ən çox, nə bilim, rejissor işi, aktyor işi, çəkiliş, hamısı əladır. Bəs yumoru? Yumor çox-çox. Səhərdə gülməkdə gözümüzdən yaş gəlir əla, doğrudan çox yaxşı. Sevinirik ki, belə kinolarımız var, doğrudan. Elə bil, xarici kinoya baxırıq. Bayram tətilinə az qalmış, müəllimlər də yuxarı sinif şagirdləri ilə Qız qaçırtma filminə baxmaq üçün gəliblər. Uşaqları gətirmişəm 288 nömrəli məktəbdən, Qaradağ rayonundan. 15 nəfərik. 15 nəfər? Niyə bu filmi seçdiniz? Nə bilim, reklamda gördük, xoşumuza gəldi. Bəs reklamda gördüyünüz kim oldu mu? Bəli, bəli, ondan qəşəngdir. Reklamda nə verirlər ki, adi bir kadrdır, qəşəngdir, xoşumuza gəldi. Sujet xəttinin fərqli olduğunu bildirən tamaşaçılar tez-tez belə filmlərin çəkilməyinin tərəfdar olduqlarını deyirlər. Mövzusu, sujet xətti çox qəşəngdir. Çox qəşəngdir, əsasən də şeydir, bu toy mövzusunda toxunduğu şeylər qəşəngdir. Bir çox səhnədə güldürdüm. Bir toy gecəsi, o türk səhnəsi qəşəngdir. Film həvəskarları onlayn qaydada da seanslara baxa bilərlər. Bayram günü olmağına baxmayaraq, film hətta 31 dekabrda da nümayiş olunacaq. Bayram günlərində sevdiyi şəxslərə gülüş bəxş etmək istəyənlər yollarını Park Sinema kinoteatrlarından sala bilərlər. Hə, düşün görüm, hə! Düşün, düşün! Düşün, düşün, tez, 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 düşün!